Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün Saxırdalan şəhərində belə bir 3 otaqlı həyət evi seçib təqdim eləməyə gəlmişəm. Evimiz şəxsi tikili evdir, 3 otaqdan ibarətdir, qazı, suyu, işığı daimidir. Evimizin giriş darvazasıdır. Buraya evimizin həyətidir. Həyəti genişdir, oturub durmağa xeyli həyəti var. Görürsünüz, belə bir geniş həyəti var. İndi keçək evimizin içərisinə. Evimizin içərisinə sizi tanış edin. Daxil olaraq evimizin içərisinə doğru. Bura evimizin dəhlizidir. Dəhlizdən sağda yerləşir evimizin mətbəxi. Burada yerləşir evimizin qonaq otağı. Nəzərinizdə çatdırım ki, evimiz şəxsi istifadə üçün tikilmiş evdir. Belə bir qonaq otağı var. Burada yerləşir evimizin ikinci otağı. Otaqlar hamısı normal ölçüdədir. Kombi xətti çəkilib, radiatorlar quraşdırılıb. Burada yerləşir evimizin üçüncü otağı. Evimizin sanitar qovşağını seçib təqdim edirəm sizə. Evimizin start və qiyməti 75 min manatdır. Real müştəriyə təbii ki, indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdığınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.